Ölürsem kabrime gelme istemem. Ölürsem kabrime gelme. Ağarır, bel bükülür, yaxşıları tez aparır. Mən bu dünyanın nəyini sevir? Çoxunu qorxudur dünya. Çox güvənmə, budur dünya. Uduzursan, udur dünya. Mən bu dünyanın nəyini sevir? Ə hörməti yox, ə səxavəti yox, yaxşılığın əlaməti yox. Zərrə qədər ədaləti yox, mən bu dünyanın nəyini sevim? Mən bu dünyanın nəyini sevim? Ay maşallah. Ah, katlanmayı bilməyən aşkı çəkəmək. Aşka mahkum edilən qarib güləmək. Katlanmayı bilməyən aşkı çəkəmək. Aşka mahkum edilen garip gülemem. Ben de yanmışım senin gibi arkadaş. Dünyanın derdi bitmez böyle arkadaş. Ben de yanmışım. Bəli, əziz izləyicilərimiz, verilişimiz bax elə bura qədərdir.
böyle güzel abu havadan, güzel ipalardan ayrılmak istemirik. Ama çok etkiler olsun ki bizim de vaktimiz, zamanımız bura kadar oldu. Bak, çalıştığımız kadar bu güzel sesleri, bu güzel sənətçiləri çekip siz tamaşaçılarımıza təqdim edirik dünya televiziyası vasitəsilə. Bizi növbəti evdə, növbəti obada, Azərbaycanın hər bölgəsində görə bilərsiniz, gözləyə bilərsiniz. Belə gözəl verilişlə, gözəl proqramla siz tamaşaçıların qarşısına gələcək. Soruyu kendime, Allah'ım bu dünyaya ben niye geldim? Yıllardır soruyorum bu soruyu kendime, Allah'ım bu dünyaya.